Salam əziz həmkarlar, mən bugün sizə TAM 2022 test bankından olan nəzəriyyələr üzrə qarşılıq testlərin izahını verəcəm. Zəhmət olmasa kanalımıza abunə olub, videolarımızı bəyənib, şərh yazmağı unutmayasınız, əvvəlcədən təşəkkür edin. Başlayaq birinci sualımızdan. Düşüncə tərzi nəzəriyyəsi və sosial inkişaf nəzəriyyəsi. Düşüncə tərzi nəzəriyyəsi Karl Dweck-dir, sosial inkişaf isə Vygotsky nəzəriyyəsinə aiddir. Baxaq. Şagird ictimai münasibətlər nəticəsində öyrənir və dəyişir. Burada ictimai münasibət var. İctimai münasibət nə deməkdir? Əlbəttə ki, ünsiyyət, danışmaq, sosial konstruktivizm, şagirdlərin bir-birinlə ünsiyyətdə olması, doğru mühitdə olması, nə bilim, əməkdaşlıqdır, əks əlaqədir, fasilitatordur, ünsiyyətdir dediyimiz kimi, əks əlaqədir, cəmiyyət, bunlar hamısı Vygotskidədir. Ona görə A. Vygotskidir, yəni sosial inkişafdır. Nailiyyətlərin öz nəzarətlərində olduğuna inanan şagirdlər daha çox səy göstərir, daha çox təkrar edir və müxtəlif öyrənmə strategiyası tətbiq edirlər. Bunlar əlbəttə ki, açıq düşüncə tərzində olan uşaqlara aiddir. Çünki açıq düşüncə tərzində olan uşaqlar daha çox səhv etsələr də onun üzərinə gedərək onu aradan qaldıra biləcəyinə, səhvləri üzərində düşünərək və onlardan qorxmayaraq irəli gedəcəklərinə inanırlar. Bu da onları daimən bir növ önə aparır, qapalı düşüncədən yayındırır. Çünki bu tip uşaqlar çoxlu suallar verib, səhv cavablardan qorxmayaraq, uğursuzluqlarla üzləşsələr belə geri çəkilməyəcəklərinə və onun həmin çətinin üzərinə daimə gedəcəklərini özlərinə inandırırlar və həmçində edirlər onları. Deməli, 2B bəndi Dweck-dir. Şagird başa düşsə ki, onun zəkası və bacarıqları dəyişilə biləndir. O, özü-özünü dəyişdirə bilər. Yəni, uşaq inansa ki, o hər bir şeyi bacarar, yəni qapalı düşüncədən açıq düşüncəyə keçə bilər. Çünki Karl Dweck nəzəriyyəsində vurgulanır ki, hər bir şagirdə açıq düşüncə tərzi yaratmaq mümkündür. Sadəcə orada əsas strategiya odur ki, hər bir şagird nailiyyətinə çalışaraq və ən əsası inanaraq irəliyə bilsin. Ona görə bu Karl Dweck-dir, yəni düşüncə tərzi nəzəriyyəsi. Sosial münasibətlər zeyni inkişafda fundamental rol oynayır. İncə dedik ki, nit qabiliyyəti, sosial amil, əməkdaşlıq, əks əlaqə, sosial münasibət, ictimai münasibət, ünsiyyət, körpü rolu, nə bilim, açar sözlər, ictimai münasibət dediyimiz kimi. Bunlar hamısı insanların arasında olan şəxsi sosial təcrübədən qaynaqlanan bir bacarıqlardır. Ona görə bu da olur. Vygotsky cavabım 1B isə 2A-dır. İkinci sualıma baxıram. Zehni inkişaf nəzəriyyəsi, yəni Piaget nəzəriyyəsi nəzərdə tutur. Çox növlü zəkə də Gardner nəzəriyyəsi nəzərdə tutur. Şagirdin zehni inkişafı bir yadda saxlayın ki, zehni inkişaf deyəndə bir yaş sözü görəndə, bir də mərhələ sözü görəndə həmişə Piaget-i axtarın. Zehni inkişaf Piaget nəzəriyyəsi nəzərdə tutur. Şagirdin zehni inkişafı müəyyən mərhələrdən keçir. Baxın, mərhələ sözü var, plusda zehni inkişaf sözü var. Ona görə bir adır. Şagirdin zəngin lüğətə malik olması və yüksək oratorluğu, verbal lingvistik intellektə malik olduğunu göstərir. Verbal lingvistik, kinestetik qabiliyyət, musiqi ritmik, şəxslər arası qabiliyyət və bu kimi şəxslər arası intellekti formalaşdıran qabiliyyətlər Gardner nəzəriyyəsindədir, yəni çox növlü zəkadadır. Şagirdin təsvir və şəkillərlə düşünməsi, öyrənməsi, məkan vizual intellekt, məkan vizualdır, şəxslər arasıdır, incə dediyimiz verbal lingvistikdir, məntiqi riyazi qabiliyyətlər. Bunlar hamısı Gardnerin çox növlü zəkə nəzəriyyəsindədir. Sonra uşaqlar hər hansı bir işi özləri edəndə və etdiklərindən özləri üçün məna çıxaranda daha yaxşı öyrənirlər. Bəli, Piaget ümumiyyətlə vurğuluyor ki, şagirdlər özləri öyrənsələr daha yaxşıdır. Yəni, insan özü-özündən üzərində, yəni müstəqil şəkildə öyrənəndə daha yaxşı olur. Piaget ümumiyyətlə bu nəzəriyyədə əsasən vurgulanır ki, inkişaf öyrənmədən əvvəl gəlir. Yəni uşağın əvvəlcə zehni formalaşır, sonunda öyrənmə baş verir. Yəni şagirdlər bir işi icra etməsi üçün onların marağının təmin edilməsi vacibdir deyə Piaget nəzəriyyəsində, yəni zehni inkişaf nəzəriyyəsində vurgulanır. Çünki uşaqlar özləri dünyanı tədbiq etməlidirlər Piaget nəzəriyyəsinə görə. Uşaqlar özləri biliyi kəşf etməlidirlər. Uşaqlarda zehni inkişaf mərhələlərlə getməlidir. Uşaqlarda zehni inkişaf yaşlara əsasən getməlidir. İnkişafda cəmiyyətin roluna az əhəmiyyət verilməlidir. Zehni inkişaf daha önəmlidir deyə Piaget nəzəriyyəsində vurğulanır. Ona görə burada 1AD, 2BS olur. Yəni birinci
A, yəni zehni inkişafdır, D-də zehni inkişafdır, B-nən C, amma Gardner-də çox növlü zəka. Üçüncü sualımıza baxırıq. Üçdə deyir ki, uyğunsuzluq istəyir. Doğruya yanlış, yanlışa doğru seçməliyik. Uşaqların zehni inkişafı müəyyən mərhələlərdən keçir və öyrənmə bu mərhələlərə müvafiq baş verir. Mərhələ, yaş sözü görəndə Piaget-ni axtarın. Doğru notda yanlış verib, uyğunsuzdur. Bir bunu seçirik. Təlim fəaliyyətləri sinifdəki şagirdlərdə olan müxtəlif intellekt növlərinə uyğun təşkil olunursa, bu Gardnerin çox növlü zəkadır. Bəli, intellekt növü varsa çox növlü zəkadır. Doğru notda doğrudur. Öyrənmədə sosial münasibətlər mühüm əhəmiyyət kəsb edirsə, bu Vygotskidir, Skinner behaviorizm nəzəriyyəsinə aiddir. Yəni, sosial münasibət nədir? İctimai münasibət, sosial konstruktivizm. Ümumiyyətlə, konstruktivizm nə deməkdir? Yəni, inkişaf. Sosial inkişaf, cəmiyyət, əks əlaqə, əməkdaşlıq, yönəldici suallar, körpü rolu oynanması hamısı Vygotskidədir. Yanlışın hatta yanlış verib doğrudur, uyğun olur, amma bizdən uyğunsuz istəyir bu. Sonra E4-də deyir ki, inkişafa açıq düşüncə tərzində olan şagirdlər daha yaxşı akademik nəticələr göstərirlər. Bəli, bu doğru fikirdir, amma yanlışın hatta da uyğunsuzdur, ona görə bizə də uyğunsuz istəyir. Cavab 1-4-dür. Çünki açıq düşüncələr əsasən akademik nə daha yaxşı akademik nəticə göstərir. Niyə daha yaxşı akademik nəticə göstərir? Çünki onlar artıq səhvlərin üzərinə gedirlər, risk etməyə bacarırlar, öz səhvlərini dərk edib onların üzərində düşünürlər. Tapşırıq edə bilməyəndə metodlarını dəyişə bilirlər, öz cəhdlərini günbəgün artıra bilirlər, konstruktivliyini nəzərə alırlar, nə bilim, dərindən öyrənə bilirlər, cəhdlərini təqdir edə bilirlər, tənqidi fikirləri qəbul edə bilirlər, məsləhəti qəbul edə bilirlər. Yəni bu tipdə olan uşaqlardır. Cavab 1-4. 4-ə baxıram. Uyğunluq istəyir. Doğruya doğru, yanlışa yanlış. Məşq edərək zəkanı dəyişmək Carl Dweck nəzəriyyəsinə aiddir. Yəni zəkanı dəyişmək qapalı düşüncədən açıq düşüncəyə getməkdir. Doğru notda yanlış verib. Məşq edərək zəka dəyişmək. Çünki zəkanı dəyişirəmsə, qapalıdan açığa keçirəm. Ümumiyyətlə zəka sözü çox növlü zəka. Yəni Gardner-də ola bilər. Amma burada zəkamı dəyişmək deyir. Yəni qapalı düşüncədən açıq düşüncəyə keçə bilərik. Çünki Carl Dweck deyir ki, hər bir şagirdə açıq düşüncə tərzi yaratmaq mümkündür. Yəni qapalı olsa belə, yəni dəyişə bilərik. Doğru notda yanlış verib olmaz. Uşaqların zehni mərhələlərlə inkişaf incə dedim. Mərhələ yaş sözünü görəndə Piaget-ni axtarın. Doğru notda yanlış verib getdi. Sonra öyrənmə inkişafdan əvvəl gəlir deyən Vygotskidir. Öyrənmə inkişafdan əvvəl gəlirsə Vygotski, yəni sosial inkişaf nəzəriyyəsinə aid olur. Ümumiyyətlə o həmişə düşünür ki, öyrənmə nəyə görə inkişafdan əvvəl gəlir Vygotskiyə görə? Çünki o deyir ki, zehni inkişaf əsasında sosial münasibətlər formalaşır. Öyrənmədə nitqin rolu əhəmiyyətlidir. Ünsiyyət və nitq ən önəmli faktordur. Yəni onun düşüncəsinə görə cəmiyyət sosial konsepsiya bu nəzəriyyənin özəyidir deyə düşünür Vygotski. Kənar dəstəyin mütləq olduğunu, öyrənmə daha çox təcrübəli birinin vasitəsindən daha sürətli getdiyini vurğulayan bir insan olubdur. Ona görə 3 yanlışdır, yəni Vygotski olmalıdır, Gardner yox. 4-də də yanlışın hatta yanlış doğrudur. Öyrənmə prosesində zəkanın müxtəlifliyi nəzərə almaq, bu Gardnerdir. Fikir verin, zəkanı dəyişmək dvekdir, amma zəkanın müxtəlifliyi nəzərə alır, yəni hər kəsdə bir neçə dənə zəka növü ola bilər. Yəni Gardner nəzəriyyəsi. Bir insan verbal lingvistik də olar, məntiqi riyazi də ola bilər, kinestetik də ola bilər. Ona görə 3-4-dür. Sonra 5-ci suala baxırıq. Çox növlü zəka Gardnerə aiddir, zehni inkişafda Piaget-ə aiddir. Gəlin baxaq. Uşaqlar hər hansısa işi özləri etdikdə, ümumiyyətlə uşaqlar özləri bir şey eləyirsə, bunun özəlində Piaget nəzəriyyəsi dayanır. Çünki onlar deyil, Piaget nəzəriyyəsi deyir ki, inkişafda cəmiyyətin rolu azdır. Uşaqların zehni inkişafı mərhələlərlə gedir. Uşaqlar özləri biliyi kəşf eləməlidirlər. Uşağın əvvəlcə zehni inkişafı formalaşmalıdır, sonra öyrənməsi baş verməlidir. Çünki şagirdlərin bir işi icra eləməsi üçün onların marağının təmin edilməsi vacibdir. Uşaq kitabdan əldə edə bilmədiyi məlumatı təcrübə zamanı qazanır deyə Piaget həmişə vurğulayıb. Ona görə özləri edəndə, müstəqil edəndə daha yaxşı öyrənirlər. Ona görə Piaget edib. Öyrənmə prosesində əsas idraki konstruktivizmdir. İdrak nə deməkdir? Zehni. Yəni zehni inkişaf, idraki konstruktivizm, konstruktivizm inkişaf deməkdir, idraki də zehni, yəni zehni inkişaf önəmlidir. B Piaget ilə nəzəriyyənin adıdır bu. Şagirdlərin hansı zəkaya sahib olduqlarını, onların asudə vaxtları necə keçirdiyini izləməklə müəyyən eləmək olar. Bu da Gardnerə aiddir, çünki o insanların, yəni əgər təbiətdə olmağı sevirsə, naturalist insandır. Hər bir şeyə ritmlə, musiqi ilə eləyirsə, musiqi ritmikdir. Danışaraq eləyirsə, verbal lingvistikdir. Tapmacalarla, puzzle-la eləyirsə, məntiqi riyazidir. Bu da
qartnerə aiddir. Yəni çox növlü zəkiyəm. Təlim strategiyalarını seçərkən uşaqlarda intellektin müxtəlifliyi nəzərə almaq vacibdir. İncə dediyimiz kimi elə bu da qartnerdir. Hər bir bir uşaqda bir neçə dənə intellektual qabiliyyət ola bilər. Hə, yəni şərt deyil ki, bir insanda bir dənə olsun. Bir insanda 4-5 dənəsi də ola bilər. Bu da Wunderkind uşaqlara aid olmuş olur. Baxaq görə variantlarımızdan hansılar uyğun gəlir. Deməli, bizdə birinci nə idi? Bizdə birinci çox növlü zəkə qartneri idi. Ona C, D uyğun gəlmiş olur. Zeyhnin inkişaf mərhələsində də AB uyğun gəlmiş olur. O da olmuş 1 CD, 2 AB, Y bəndi o olur. Keçək 6-cı suala. Sosial inkişaf nəzəriyyəsi. Sosial inkişaf nəzəriyyəsi deyəndə nəyi nəzərdə tutur? Əlbəttə ki, Vygotsky nəzəriyyəsi burada ön plandadır. Düşüncə tərzi də Karl Dweck'a aiddir. Baxaq, öyrənmə prosesində scaffolding'in qurulması üçün düzgün strategiya seçilməlidir. Bəli, Vygotsky'də çünki biz vurguladıq ki, scaffolding, fasilitator, görbü rolu, moderatorluq, yönədici sual, ünsiyyət, əks əlaqə, əməkdaşlıq bunlar ön plandadır. Deməli, A. Vygotsky'dir. Uşaqları tərifləyərkən düzgün sözlərdən istifadə eləmək Karl Dweck'in düşüncə tərzinə aiddir. Yəni, qapalıdan açığa keçmək və yaxud da qapalı düşüncədə, açıq düşüncədə uşaqlar necə olur? Qapalıda özlərinə qapanırlar. Yəni, ətraf mühitlə kontakt qurmağı sevmirlər. Öz düşüncələri olur. Qarşısında tapşırığın ilk öncə çətin tərəflərini görürlər. Şagird rəylərə qətiyyən qulaq asmağı sevmir. Yeni bir şey öyrənmək, məlumatı öyrənməkdən özünü təcrid eləməyi sevir. Əgər bir fəni yaxşı öyrəndin, digər fəni də heç öyrənə bilmədiyini özünü inandırırsa, bu qapalı düşüncədir. Yəni, ümumiyyətlə, burada indi qapalını nəzərdə tutmur. Ümumiyyətlə deyir ki, yəni, uşaqları tərifləyərkən düzgün sözdən istifadə eləmək lazımdır ki, açıq düşüncəyə doğru geçsin. Bu Karl Dweck'dir. Sənin anadan gəlmə çox iti zəkan var kimi ifadələrin tez-tez istifadə edilməsi şagirddə özü haqqında səhv fikirlərin formalaşması səbəb olur. Bu da qapalı düşüncədir. Bəli, uşaqları çox tərifləyəndə onun şəxsinə yox, onun gördüyü işə tərif vermək lazımdır. Şagirdin şəxsinə tərif verəndə qapalı olur, uşağın gördüyü işə tərif deyəndə açıq düşüncə olur. Deməli, bu Karl Dweck'dir, yəni düşüncə tərzi nəzəriyyəsi. Zehni inkişafda nitkin rolu çox böyükdür. Nitkin rolu haradaydı? Scaffolding-də, ictimai münasibətlərdə, sosial münasibətlərdə, sosial mədəni mühitdə, əks əlaqədə, nit qabiliyyətində, yəni Vygotsky-də. Bu da sosial inkişafdır. 1 AD, 2 BC. 7-ci suala baxıram. Uyğunluğu istəyirsə doğruya doğru, yanlışa yanlış. Öyrənmə prosesində müəllim fasilitator rolunu oynamalıdır, yəni scaffolding mühiti qurmalıdır. Bəli, soyu Vygotsky də doğrudur. Sən çox ağıllısan kimi ifadələrdən tez-tez istifadə uşaqların öyrənmə prosesinə mənfi təsir göstərir. Bəli, onları qapalı düşüncədə saxlayır. Onlar artıq şagird rəylərə açıq olmur, rəyə açıq olmur ki, yox, müəllim mənə ağıllı deyib, mən daha ağıllıyım. Ona deyilən mənfi, müsbət rəyləri doğru düzgün dəyərləndirə bilmir, səhv etməkdən qorxur, çətinliklərdən yayılır, motivasiyadan tez düşür. Yəni, bu ona görə Karl Dweck'in qapalı düşüncədir. 1-2 doğrudur, cavab A bəndi. Üçə baxıram, uşaqlar özləri öyrənmək üçün daim axtarışdadırlar. Ümumiyyətlə, incə bayaq dediyimiz kimi yaş mərhələ sözünü görəndə, elə onların yanına özləri sözünü də qoyun. Özləri sözünü görəndə, yaş mərhələ sözlərini görəndə Piaget-ni axtarın. Çünki uşaqlar Piaget nəzəriyyəsində vurğulanır ki, özləri öyrənməni, müstəqil öyrənməni sevirlər. Doğrudur, amma yanlışını atladı, seçəmərəm. Bədən kinestetik zəkaya sahib şagirdlər əşyalara toxunmağı, tullanmağı, idman hərəkətləri etməyi sevirlər. Doğrudur, bəli, çünki hərəkət var. Amma yanlışını atladı, seçə bilmərəm. Ona görə 1-2 də cavab bəndi. 8-ə baxıram, uyğunluğu istəyir. Bütün uşaqlarda düşünmə qabiliyyətinin inkişafı eyni mərhələrdə gedir. Dincə dedik, mərhələ, yaş, özləri sözünü görəndə Piaget axtarın. Doğrunu atda, doğru verib. Yox, Vygotsky verir, Piaget-i də deyirəm, Vygotsky verir, Piaget olmalı, doğru natda yanlışdır. Bu nailiyyətlərin öz üzərində çalışaraq əldə etmirsən, kimi ifadələr, bu nailiyyətlərini öz üzərində çalışaraq əldə etmirsən, kimi ifadələrdən tez-tez istifadə uşaqların öyrənmə prosesinə müsbət təsir edir. Bəli, görürsün, uşağın şəxsini tərifləmir, onun gördüyü işi tərifləyir. Bu da Karl Dweck nəzəriyyəsi doğru natda doğrudur. Fasilitator əsas rolu ünsiyyət vasitəsilə uşaqların yeni bilik əldə etmək üçün düzgün yönətməkdir. Fasilitator sözü varsa, ünsiyyət varsa, bu Vygotsky-dir, Piaget yox. Yanlışın hatta yanlış verirsə doğrudur. Cavab 2-3 B bəndir. İnsan eyni zamanda bir neçə zəkə növünə sahib ola bilər. Doğrudur, amma yanlış hatta da seçəmərəm. Bəli, bir insanda məntiqi riyazi qabiliyyət də olar, musiqi ritmik də olar, naturalist də olar və s. Yəni bir neçəsi formalaşa bilər.
9-cu suala baxıram. 9-da yeni uyğunluq istəyir. Sosial inkişaf nəzəriyyəsi olur. Nə? Vygotsky düşüncə tərzi nəzəriyyəsi olur. Karl Dweck. Baxaq. Şəxsi və sosial təcrübə öyrənmə prosesində eyni dərəcədə vacib əhəmiyyətə malikdir. Sosial təcrübə sözü varsa nə deməkdir bu? Əməkdaşlıq, sosial amenlik qabiliyyəti, əks əlaqə, ünsiyyət, şəxsi sosial təcrübə, ictimai münasibət. Bunlar hamısı Vygotsky-dədir. Deməli, sosial inkişafım adı. Açıq düşüncəyə malik olan insanlar uğursuzluqla rastlaşdıqda ruhdan düşmürlər. Bəli, bu Karl Dweck-dir. Çətinliyin üzərinə çətinliyə sinə gərə bilirlər. Karl Dweck-dir, yəni düşüncə tərzi nəzəriyyəsidir. Öyrənmə zehni inkişafdan əvvəl gələn deyən kim idi? Vygotsky-dir. Çünki zehni inkişaf Piaget deməkdir. Öyrənmə də Vygotsky-dir. Vygotsky deyək ki, mən zehni inkişafdan öndə gəlirəm. Sosial münasibət öndədir. Bu Vygotsky deyib. Qapalı düşüncəli insanlar rəylərə qulaq asmağı sevmirlər. Bu da Karl Dweck-in düşüncə tərzi nəzəriyyəsinə aiddir. 1AC, 2B-dir. Cavabəndir. 10-cu suala baxıram. Çox növlü zəka hansı idi? Gardner nəzəriyyəsidir. Zehni inkişafda Piaget nəzəriyyəsidir. Baxaq. Zehni inkişafın ilk mərhələsində uşaqlar hisslər və reflekslər vasitəsilə öyrənir. Mərhələ, yaş, özləri sözün görəndə Piaget-ni axtarır. Bir Piaget, yəni zehni inkişaf. Uşaqlar abstrakt konseptlər üzərində zehni inkişafın müəyyən bir mərhələsinə düşünməyə başlayırlar. Mərhələ sözü varsa, yaş sözü varsa, özləri sözü varsa Piaget, yəni zehni inkişaf nəzəriyyəsi. 2AB-dir. Şagirdlərə mövzunun intellektlərinə uyğun strategiya və ilə tədris edəndə səmərəli öyrənmə baş tutur. Yəni, intellekt sözü varsa Gardner-dir. Yəni, insanları bir neçə intellekt mövcuddur onlarda deyə düşünülür. Yəni, Gardner intellektə əsasən, çox növlü zəkiyə əsasən insanları bölür. 1C-dir. Məkan vizual zəkiyə sahib şagirdlər əsasən təsviri şəkillər öyrənir. Bəli, bir getdiyi yolu yenidə yadında saxlayır və yaxud da şəkillərlə beynində saxlayır. Bu da Gardnerin məkan vizual intellektinə sahib olan insanlardır. Bu da çox növlü zəkadır. 1C-dir. 2AB. 11-ci suala baxıram. Çox növlü zəkə deyirsə, Gardner axtarırıq, zehni inkişaf deyirsə, Piaget axtarırıq. Şagirdlərin hansı növ zəkəyə malik olduqlarını müəllim həmkarlarla söhbət edərək üzə çıxara bilir. Zəka var, çox növlü zəkadırsa, deməli uşaqların bir neçə intellektini üzə çıxarda bilir. Yəni, intellekt sözü, zəka sözü varsa, biz Gardneri götürdük. Cavabəndir, amma baxır yenidə cümləmizə. Şagirdlərin intellektual qabiliyyətini önə qoyur. Dərs zamanı müxtəlif üsullardan istifadə daha çox şagirdin öyrənməsini təmin edir. Bəli, məsələn, məntiqi riyaziyyat, riyazi baxımdan yanaşırlar. Verbal lingvistiklər sözlə öyrənməyi sevirlər. Naturalistlər təbiətdə öyrənməyi sevirlər. Bu Gardnerdir, yəni çox növlü zəkə. İnduktiv məntiq zehnin inkişafı müəyyən bir mərhələsində formalaşır. Yəni konkret əməliyə aiddir. Bu konkret əməli də hardadır? Və plus mərhələ sözü varsa Piagetdir, yəni zehnin inkişaf nəzəriyyəsi. Deduktiv məntiq zehnin inkişafı müəyyən mərhələsində formalaşır. Yenə mərhələ sözü varsa demişik, yaş, mərhələ, özləri sözün görəndə Piaget-ni axtarın, yəni zehni inkişaf nəzəriyyəsidir. O da, baxaq görə hansı variant uyğun gəlir. 1AB, 2CD uyğun gəlir. 12-ci suala baxıram. Sosial inkişaf nəzəriyyəsi nədir? Vygotsky. Düşüncə tərzi nəzəriyyəsi nədir? Karl Dweck. Baxaq, rəylərdən nəticə çıxararaq öyrənən insanlar daha yüksək nailiyyət əldə edirlər. Bəli, açıq düşüncə tərzində olan insanlar necə olurlar? Onlar səhvləri üzərində düşünüb, ondan nəticə çıxarıb doğru yol tapa bilirlər. Bu Karl Dweck-in düşüncə tərzi nəzəriyyəsinə aiddir. Uşaqlarda şüurun inkişafı mərhələlərlə deyil, sosial əlaqələr vasitəsilə öyrənmə prosesinə baş verir. Sosial əlaqə varsa, sosial münasibət var, konstruktivizm var, körpü rolu var, açar sözlər, münasibət, sosial mədəni mühit, ünsiyyət varsa, Vygotsky, yəni sosial inkişaf nəzəriyyəsidir. Çətinliklə rastlaşan zaman asanlıqla təslim olan şagirdlərdə öyrənmə prosesi daha zəif olur. Bu da Karl Dweck-in qapalı düşüncə tərzinə aiddir ki, onlar özlərinə qapanırlar, qorxurlar çətinlikdən. Bu düşüncə tərzinə aiddir. Uşaqlarda effektiv öyrənmə ünsiyyətə əsaslanan praktiki tədqiqatlar zamanı baş tutur. Ünsiyyət sözü varsa Vygotsky-dir, çünki danışmaq nitq önəmlidir. Deməli, burada 1B-dir, 2AC olmuş olur. Keçək 13-cü suala. 13-də nə istəyir bizdən? Çox növlü zəkanı, yəni Gardneri, sosial inkişaf, yəni Vygotsky-ə aid olanlar istəyir. Baxaq, öyrənmə prosesində ünsiyyətin rolu vacibdir. Ünsiyyətin rolu vacib olan Vygotsky-dir. Getdim. Yəni, ortaq cəhətini istəyir bizdən. Dərs prosesində məzmunun müxtəlif yollarla öyrədilməsi. Bəli, Gardnerdə də müxtəlif yollar var. Vygotsky-də də. Niyə? Çünki Gardnerdə nəyə görə müxtəlifdir? Çox növlü zəkə deyirəm. Biri təbiətlə, bitki ilə, çiçək böcəyi ilə öyrənir. Biri tullanmaq, hoppanmaqla öyrənir. Kinesitikdən. Biri musiqi ilə öyrənir. Biri yəzik vaxımdan öyrənir.
biri nitqlə, danışmaqla, oxumaqla, yazmaqla öyrənir. Sosial inkişaf da onu nəzərdə tutur. Yəni insanların müxtəlif yollarla öyrədir. Yəni ünsiyyətlə öyrədir, əməkdaşlıqla öyrədir, yönəldici sual verir, münasibət qurur, ictimai münasibətə sövq eləyir, sosial amilləri ön plana qoyur. Müxtəlif yollarla öyrədir. Deməli bunların ortaq cəhəti B bəndidir. C-dədir idrak. İdrak müxtəlif mərhələlərlə inkişaf edir. Mərhələ sözü varsa, yaş sözü varsa, özləri sözü varsa demişik Piaget-ni axtarırıq. Şagirdləri düzgün metodla tərifləmək Carl Dweck-in açıq düşüncəsində olmalıdır ki, düzgün tərifləndə istədiyin nəticəni əldə etsin. Carl Dweck-ə aiddir bu. Düşünmə vaxtının verilməməsi şagirdləri qapalı düşüncə tərzinə sala bilər. Bu da Carl Dweck-in Carl Dweck-ə aiddir. Yəni Carl Dweck-də əsasən biz nəyə vurğulurdu? İnsanların qapalı açıq düşüncə tərzinə aid olduğunu. Yəni bu da düşüncə tərzində formalaşan bir cümlədir. Ona görə cavabım B-bəndi. 14-də baxıram. Zehni inkişaf, yəni Piaget ilə sosial inkişaf, yəni Vygotskinin ortaq cəhəti bir cədənədir. Oyun sözü. Oyun sözünü harda gördünüz? Bilin ki, odur. Çünki Piaget ilə Vygotskini ortaq, yəni bağlayan ortaq yolu odur ki, ikisi də deyir ki, uşaqlar oynamaqla oynamaqla daha yaxşı öyrənə bilərlər. Baxaq görə oyun sözü hardadır? D-bəndindədir. A-da deyir ki, sosial konstruktivizm, yəni sosial inkişaf, konstruktivizm inkişaf deməkdir. Sosial inkişaf, zehni inkişafın əsasını təşkil edir. Bunu Vygotski deyib. Kognitiv inkişaf, yəni idraki inkişaf, yəni zehni inkişaf. Kognitiv sözün görəndə çaşmayın. İdraki zehni deməkdir. Mərhələlərlə gedir. Mərhələ sözü varsa Piagetdir. Zəkanın inkişafında nitq sözü varsa Vygotskidir. Öyrənmə prosesində oyunların rolu vacibdir. Bunu ikisi də deyib. Uşaqlar özləri yenilikləri kəşf edir. Özləri sözü, yaş sözü, mərhələ sözü varsa Piagetini axtarır. Çünki onlar müstəqil öyrənməni sevirlər. Cavab D bəndi olur. 15-ə baxırıq. 15-də nə istəyir bizdən? Düşüncə tərzi nəzəriyyəsi, yəni Carl Dweck-lə sosial inkişaf nəzəriyyəsi, yəni Vygotskinin ortaq cəhətlərini istəyir. Nə istəyir? Gəlin baxaq. Şagirdlərə intellektin dəyişkən olduğunu öyrətmək onlarda özünə inamın artmasına səbəb olur. İnam sözü varsa 100% Carl Dweck-dir. Çünki inam özünə inam formalaşdırmaq bir dənə Carl Dweck-dərdir. A getdim. Düzgün scaffolding-in qurulması üçün müəllimin uyğun strategiyadan istifadəsi vacibdir. Scaffolding nədir? Dəstək olmaq, fasilitator olma mühiti yaratmaq. O da Vygotskidədir. Bu da getdi. Hələ ki ortaq cəhət yoxdur. Şagirdlərin tədris göstəricilərinin artmasına formativ qiymətləndirmə zamanı effektiv əksiyalarda qurulması əvvəlsiz olur. Bəli, effektiv əksiyalarda nədir? Müəllim şagird, şagird-şagird münasibəti olması deyil. Şagirdlərin tədris göstəricilərinin artmasına formativ qiymətləndirmə zamanı bu effektiv əksiyalarda qurulması əvvəlsiz rol olur. Bəli, əksiyalarda müəllim şagird olur. Baxın, o sosial inkişaf nəzəriyyəsində Vygotski deyir ki, mütləq şəkildə sosial münasibət olmalıdır. Əks əlaqədə ilə sosial münasibət deməkdir. Həmçinin nit qabiliyyətin formalaşması deməkdir. Həmçinin əməkdaşlıq deməkdir. Əməkdaşlığı sevən kimidir Vygotski? Həmçinin düşüncə tərzi Carl Dweck-də də vurğulanmışdı ki, açıq düşüncə tərzində olan insanlar necə olmalıdırlar? Onlar sual-cavab məqamında ona verilən düşünmə vaxtından istifadə eləməlidirlər, ruhdan düşməməlidirlər, qarşısındakı şey edə biləcəyini özünü inandırmalıdırlar, sinif yoldaşlarının uğurlarından müsbət mənada yararlanmalıdırlar. Görürsünüz nədir? Yəni, sinif yoldaşlarının uğurlarından yararlanmaq nədir? Artıq onların, belə deyim, onların əməkdaşlıqda olduğunu göstərir. Əməkdaşlıqda nədir? Əksalaydı. Ona görə C doğrudur. D-də deyir ki, sinifdə risk götürmə mədəniyyəti formalaşdırmaq şagirdlərdə yeniliklərdən qorxmamaq, cəsarətli olmalarını təmin edir. Risk götürməkdən qorxmamaq, çətinliyin üstə getmək açıq düşüncə dərzidir. Carl Dweck-ə aiddir, yəni Vygotskiyə yox. Şagirdlər dərs zamanı müəllimlə, məzmun ilə əlaqədar mübahisə edirlərsə, bunu pis davranış kimi yox, öyrənmə prosesinin bir hissəsi kimi qəbul etmək lazımdır. Müəllimlə, məzmunla bağlı mübahisə edirlər, yəni əməkdaşlıq edirlər, danışırlar, ölçülər, biçirlər, mənfi müsbəti bir yana qoyurlar. Bu olur Vygotskidədir. Ona görə 15 S bəndi olmuş olur. 16-ya baxıram. Zehni inkişafda effektiv rəyin verilməsi xüsusi önəm daşıyır. Ümumiyyətlə, bir dənə özünüzdə qeyd edin, mən bu dediklərimi. Yəni, Piaget ilə Vygotskinin ortaq cəhəti nə idi? O oyunuydu. Yəni, bu dediklərimi qeyd edin. Çünki bundan düşə bilər ki, ortaq cəhət nədir? Yəni, yeni tipdə sualdır bunlar çünki. Piaget ilə Vygotskinin ortaq cəhəti nə oldu? Oyun oldu. Ondan sonra kim gəldi? İncə dedik ki, Carl Dweck-lə Vygotskinin ortaq cəhətinə nə dedik? Effektiv əks əlaqə.
Yəni burada əməkdaşlıq əsas rol oynayır. Deməli, Karl Dweck'lə Vygotsky'nin ortak cəhəti oldu. Effektiv əks əlaqə, yəni əməkdaşlıq. Bəs effektiv rəy deyəndə nəyi nəzərdə tuturuq? Burada da effektiv rəy nədir? O da effektiv əks əlaqə deməkdir. Yəni effektiv rəy də effektiv əks əlaqə yuxarıda dediyimiz kimi. Biz incə burada kimdən tarix çəkdik? Karl Dweck'lə Vygotsky'nin adını çəkdik. Amma biz burada Ganye'nin də adını çəkə bilərik. Çünki Ganye'də də biz demişdik ki, əks əlaqə qurmaq. Ganye'də də əsasən o mərhələ vurğulanır. Ganye'nin hansı mərhələsində idi əks əlaqə qurmaq? Ganye'də biz demişdik ki, 9 dənə addıma bölüb, 9 dənə mərhəliyə bölübdü. Hansı mərhələləri idi? Onun 7-cisinin adı nə idi? Əks əlaqə qurmaq. Yəni rəy bildirmək, konstruktiv rəy bildirmək, qiymətləndirmə meyarını əvvəlcədən elan etmək, spesifik rəy vermək, vaxtında rəy vermək. Bunlar hamısı Karl Dweck, Vygotsky ilə Ganye'nin ortaq cəhətidir. KVG ilə yadda salın. KVG. K Karl Dweck və Vygotsky, G Ganye. Karl Dweck, Vygotsky, Ganye'nin ortaq cəhəti nədir? Effektiv rəy, effektiv əks əlaqə, yəni əməkdaşlıq. Əməkdaşlıq burada ön plandadır. Düzgün rəy bildirmək ön plandadır. İndi baxaq görə burada hansı variant uyğun gəlir. Deməli, Karl Dweck dedi. KVG hansıdır? Karl Dweck, Vygotsky, yəni 1, 2, bir də Ganye. Ganyama yoxdur variantlarda. Ona görə 1 ilə 2-ni götürməyimiz daha məqsədə uyğundur. Bir də sizə onu qeyd edim ki, Karl Dweck-lə də Goleman'ın ortaq cəhəti var. O da his məyusluğu aradan qaldırmaqdır. Yəni Karl Dweck-lə Goleman'da çalışmasan ki, uşağı qapalı düşüncədən açığa keçirdəsən. Yəni hisslərini, məyusluğunu aradan qaldırmaq, o da orada ön planda duran suallardandır. Deməli 17-ci sualımıza baxırıq. Tədris zamanı daha çox şagirdin təlim nailiyyətini artırmaq üçün məzmunun şagirdlərə müxtəlif formada çatdırılması. Müxtəlif formada çatdırma deyəni nəyə nəzərdə tuturuq? Əlbəttə ki, yəni müxtəlif şəkildə əks əlaqədir. Görürsüz, əks əlaqə burada niyə ön planda durmuş olur? Amma yox, bir dəqiqə Gardneri. Burada Gardneri deyirik, müxtəlif formada deyil. Müxtəlif formada deyən bir Gardnerdir, bir də Vygotskidir. Amma Karl Dweck-lik yoxdur. Karl Dweck əks əlaqəni nəzərdə tutur. Əks əlaqəni desə olardı. Yəni, Vygotsky ilə Gardner müxtəlif formada deyirsə, çünki məntiqlə fikirləşir, müxtəlif formada Gardner deyir ki, uşağın naturalist yanaş, nə bilim, musiqi ritmik qabiliyyətinin olması, bunlar Gardner'dədir. Vygotsky'də də sosial əməkdaşlıqdır, əks əlaqədən çox, yəni sosial ünsiyyətin formalaşmasıdır. Müxtəlif formada çatdırılmalı. Bununla görə burada cavabım Vygotsky ilə Gardner olur. Deməli, yadınızda saxlayın ki, Gardner'dən Vygotsky'nin ortaq cəhəti müxtəlif yollarladır. Yəni, dərs prosesində məzmunu müxtəlif yollarla uşağı öyrətmək. Piaget ilə Vygotsky'nin ortaq cəhəti oyunlardır. Karl Dweck, Vygotsky və Pilusda Ganye'nin ortaq cəhəti effektiv əks əlaqə, effektiv rəydir. Bax, bunları yaddan çıxartmayın. Ona görə burada cavabım 2-3 olur. Yəni, müxtəlif formada çatdırmağı, müxtəlif yollarla çatdırmağı sevirlər. Gardner ilə Vygotsky. 18-ci sualda deyir ki, uyğun gələni tapın ki, o bir şəklimizə. 18-ci sualda görə nə istəyir bizdən? 18-ci sualda deyir ki, oyunlar. Uşaqlar oyunlar zamanı daha çox təcrübə topluyorlar. Oyunlar incə dedik ki, hardadır? Oyunu sevən kim idi? Vygotsky ilə Piaget, yəni Yebəndi. Bəs digər hansı nəzəriyyətçilərincə dedik ki, ortaq cəhəti var, onları hər dəfə təkrar elətdirəm, yaddan çıxmasın. Deməli, Piaget ilə Vygotsky'nin ortaq cəhəti oyundur. Gardner'dən Vygotsky'nin ortaq cəhəti müxtəlif yol və yaxud da müxtəlif formalardır. Karl Dweck, Vygotsky, Ganye'nin ortaq cəhəti effektiv rəy, effektiv əks əlaqədir. Yəni, konstruktiv rəy demək olar, səhvlərə düzgün reaksiya vermək deyə bilərik bu Ganye, Karl Dweck, Vygotsky. Yəni, effektiv rəy nədir? Doğru qərar vermək. Doğru rəy vermək daha doğrusu, səhvlərə düzgün reaksiya vermək, konstruktiv rəy, qurucu rəy olması. Bəs Karl Dweck-lə Goleman'ın ortaq cəhəti nə idi? His və məyusluğu aradan qaldırmağı nəzərdə tuturdu. 19-cu suala baxıram. Zehni inkişaf nəzəriyyəsi, yəni Piaget ilə sosial inkişaf Vygotsky'ə aid olanları bizdən istəyir. Baxaq görək hansıdır. Daha təcrübəli başqasının təlimatı ilə uşaqlarda öyrənmə daha səmərəli olur. Yəni fasilitatorun rolu ilə kimsə yönəldə bilsin. Scaffolding mühiti qurmaq, mentorluq eləmək. Ona görə bu Vygotsky'dir. Uşaqlardan
2-7 yaş arasında egosentrik karakter daşıyır. Yaş sözü varsa, mərhələ sözü varsa, özləri sözü varsa Piaget demişəm. Egosentrik onsuz da Piaget'dədir. His hərəkin mərhələsində əşyaların davamlığın fikri formalaşır. Mərhələ sözü varsa, incə dedik ki, mərhələ sözü varsa, özləri sözü varsa, yaş sözü varsa Piaget'dir. Çətin mətni, Piaget nədir? Yəni zehni inkişafdır. Sosial ama Vygotskidir. Çətin mətni oxumamışdan əvvəl yeni sözlərlə tanış olmaq, şagirdlərə yeni dərsi daha yaxşı anlamağa imkan yaradır. Oxumamışdan əvvəl, yəni oxumamışdan əvvəl deyəndə nəyi nəzərdə tutur? Vygotski nə idi? Kognitiv öyrənmə kognitiv inkişafdan daha önəmlidir. Yəni idrakini yox, əsasən öyrənməsini ön plana qoymasın. Zehni inkişaf əsasında sosial münasibət formalaşır deyidilər. Oxumamışdan əvvəl, yəni öyrənmə, kognitiv inkişaf oxumaqdır. Yəni oxuma, öyrənmə oxumaqdan daha önəmlidir deyə vurğuluyurdu. Ona görə 1B C idi, 2 A D idi. Y bəndi. 20-ci suala baxıram. 20-də deyir ki, düşüncə tərzi nəzəriyyəsi, yəni Karl Dweck-lə sosial inkişaf nəzəriyyəsi, yəni Vygotski-nin ortaq cəhətini istəyir. İncə biz bayaqlar dedik ki, Karl Dweck-lə Vygotski-nin Pilusta Ganyin ortaq cəhəti nə idi? Effektiv rəy, effektiv əks əlaqə, konstruktiv rəy, səhvlərə düzgün reaksiya vermək kimi. Görün harda rəy sözü var. B bəndində var. Deməli cavabımız B bəndidir. A-nı oxuyaq. Sosial konstruktivizm, yəni sosial inkişaf, konstruktivizm inkişaf deməkdir. Sosial inkişaf idrakin inkişafında əhəmiyyətli rol oynayır. Düzdür. Sosial inkişaf Vygotskiyə aiddir, amma bizim ortaq cəhətimiz deyil. Şagirdlərə verilən rəylər onların təlim nailiyyətlərinin inkişaf etdirən əsas amildir. Bəli, rəy sözü varsa, bu Ganye, Karl Dweck, Vygotskiyə aiddir. Ganye, Karl Dweck, Vygotski, çünki effektiv rəy, əks əlaqəni, konstruktiv rəy, səhvlərə düzgün reaksiya verməni formalaşdırıb, inkişaf elətdirir. B doğrudur. Şagirdin düşüncə tərzi onun öyrənməsinə birbaşa təsir edir. Düşüncə tərzi Karl Dweck-ə aiddir. Sosial bacarıqlar formalaşdırır. Formalaşmış şəxslərdə idrakin inkişafı daha sürətli gedir. Sosial bacarıq, münasibət, ünsiyyət, sosial konstruktivizm bu kimi fikirlər Vygotskidə də olur, amma sosial bacarıqlar formalaşmış, bu Vygotskidə olur, bəlkə Goleman da götürə bilərik, çünki sosial bacarıqlar formalaşmış şəxslərdə idrakin inkişafı daha sürətli gedir. Bu Goleman da vurğulaya bilərik, Ganyeni də. Çünki Goleman özünün emosional zəka nəzəriyyəsində nəyə vurğuluyur? Deyir ki, insan özünü dərk eləməlidir, sonra özünü idarə eləməyə bilməli. Sosial məlumatlıq, yəni empatiya hissi olmalı və münasibətlərin idarə edilməsində, yəni sosial bacarıqlara sahib olmalıdır, ünsiyyət qurmalıdır, məsuliyyətli olmalıdır, qarşılıqlı münasibətləri analiz eləməlidir. Bunlar hamısı Goleman'dadır. Goleman, yəni ünsiyyəti ön planda tutandır. Ona görə bu sosial bacarıq Goleman da Vygotski ikisinə də aid ola bilər. Yəni ortaq cəhət kimi götürə bilərik. Amma Goleman da effektiv rəy yoxdur deyə bayaq ki Karl Dweck Vygotski Ganyençin onu sala bilmirəm. Amma belə baxanda biz özümüzdən də belə nəticəyə gələ bilərik ki, sosial bacarıqlar sözünü görəndə, yəni sosiallıqla əlaqəli bir fikir görəndə biz kimi axtara bilərik? Goleman'ın yanına Gardner nədir? Vygotskini. Vygotskini də qoya bilərik. Yəni bu sosial bacarığı Goleman'dan Vygotski də ön planda tutur. Bayaq da vurğuladım necə olduğunu. Çünki Goleman özünün dördüncü komponentində nə deyirdi? İnsanlarda bir-birini anlama qabiliyyəti yaxşılaşmalıdır. Məyusluğu aradan qaldırmaq, bəli, açıq düşüncə tərzi formalaşdırmaq, risk götürmək qabiliyyəti formalaşması. Yəni Karl Dweck-ə də oxşar bəzi xüsusiyyətləri var. İndi baxaq görə testlərdə qarşımıza çıxır mı? 7-də de deyir ki, idraki inkişaf müəyyən zehnin mərhələlərdə mərhələ, yaş sözləri varsa Piaget-dir. Ona görə cavabımız B bəndi olmuş olur. 21-ci suala baxıram. Behaviorizm, sosial inkişaf, zehni inkişaf mərhələləri. Behaviorizm ilə behaviorizmdir, yəni Skinner nəzəriyyəsi. Sosial inkişaf Vygotskidir, zehni inkişaf da Piaget-dir. Öyrənmə inkişafdan əvvəl gəlir deyən Vygotskidir. Yəni öyrənmə zehni inkişafdan əvvəl gəlir. Uşağın inkişafı mərhələlərlə başlayır. Mərhələ sözü varsa Piaget-dir. Və Vygotski niyə deyir öyrənmə inkişafdan əvvəldir? Baxın, Piaget-in nəzəriyyəsinin adı nə gedir? Zehni inkişaf. O deyir ki, yəni zehni inkişafın digər adı kognitiv inkişafdır. Piaget deyirdi ki, kognitiv inkişaf öyrənmədən ön plandadır. Amma Vygotski deyirdi, yox, öyrənmə kognitiv inkişaf, zehni inkişafdan ön plandadır. Öyrənmə, çünki sən cəmiyyətdə öyrənsən, öyrənmədə nitqin rolu önəmli olur, sosial münasibətlərin rolu önəmli olur, ünsiyyət nitq ən önəmli faktor olduğu vurğulanır, cəmiyyətdə formalaşmağın özəyini təşkil edir ona görə. Şərti reflekslər universal öyrənmə prosesi kimi qəbul edilir. Bu da behaviorizmdir. Yəni müsbət gücləndirmə, mənfi gücləndirmə, müsbət cəzalandırma, mənfi cəzalandırma ola bilər. 1C, 2A, 3B olmuş olur. 22-ci suala baxırıq. Rəsm dərsində
Şagirdlərdən biri öz yoldaşından rəhli karandaş istəyir, lakin yoldaşı karandaşını vermir. Bu hadisədə hər kəs karandaşını verməyən şagirdi qınasa da, şagirdlərdən biri düşünür, nə deyil, mən onu başa düşürəm. Bir həftə öncə başqa bir şagird karandaş istəyən şagirddən rəngli kağız istəyəndə o da verməmişdi. Məncə bu ədalətlidir. Burada verilən fikir hansı doğrudur? Əlbəttə ki, o özünü onun yerinə qoyur. Empatiya hissidir. Görürsünüz? Deyir, bir həftə öncə başqa bir şagird karandaş istəyən şagirddən rəngli kağız istəyəndə o da verməmişdi. Görürsünüz? Onu özünü onun yerinə qoyur ki, hə, mən də olsam vermərəm. Çünki keçən həftə gördüm ki, bu belə olmuşdu. Ona görə şagird mənəvi inkişafın sosial müqavilə mərhələsindədir və empatiya güclü inkişaf edibdir. Bəli, ona görə burada özünü onun yerinə qoymaq, başqasının yerinə qoymaq, buzğıran strategiyaları inkişaf elətdirmək hamısı empatiyadadır. 22C-də A-da nə deyir? Şagird mənəvi inkişafın sosial müqavilə mərhələsindədir. Mənəvi inkişaf Kolberg nəzəriyyəsindədir və ondan özünü dərk güclü inkişaf edibdir. Özünü dərklik burada bir məqam yoxdur. Şagird mənəvi inkişafın universal etik prinsipi, universal etik prinsiplər şeydir. İnsan həyatı hər şeydən önəmlidir. Onun münadiyyatı yoxdur. D-də də universal etik prinsip var. İnsan həyatı önəmlidir. Mənəvi individualizmdə şeydir. Öz mənfəətini güdməkdir. Burada mənfəət güdməli bir şey yoxdur. Sadəcə özünü onun yerinə qoyursun. Ona görə empatiyada 22C-dir. 23-ə baxıram. Zehni inkişafın mərhələləri, yəni Piaget, sosial inkişaf nəzəriyyələrinə əsasən, yəni Vygotskiyə əsasən verilən hansı tapşırıq şagirdlərin öyrənməsi daha çox təmin edir. İncə dedim, ikisinin ortaq cəhəti bir dənə sözdür. Oyun sözü. Harda da oyun sözü? Variantlara baxaq. Sərkərdə Babəkin fəaliyyəti haqqında təqdimat hazırlamağı tapşırıq. Burada oyun sözü yoxdur. Ekoloji problemlərin həlli yolları mövzusunda esse yazmaq. Burada oyun sözü yoxdur. Şagirdlərə mövzunu oyun əsaslı öyrənmə metodundan istifadə edərək keçmək oyun sözü varsa, Piaget ilə Vygotskinin ortaq cəhətidir. Bəs Carl Dweck, Vygotski, Ganyan ortaq cəhəti nə idi? Effektiv rəy, effektiv əks əlaqə, səhvlərə düzgün reaksiya vermək, konstruktiv rəy. Bəs Carl Dweck ilə Goleman ortaq cəhəti nə idi? His, məyusluğu aradan qaldırmaq. Bəs Goleman ilə Vygotskinin ortaq cəhəti nə idi? Sosial bacarıqlar. Baxın, bunları yaddan çıxartmayın. Sonra keçdiyi, burada deyir, xürəmlər hərəkəti haqqında müxtəlif mənbələrdən informasiya toplamağa tapşırmaq. Burada heç bir, yəni heç bir nadir bir fikir yoxdur. Kvadrat, yəni ortaq fikir yoxdur. Kvadrat tənliklərlə bağlı dərsliklərdə verilmiş misalları həll etməyə tapşırma. Bu elə taksonomiya mərhələlərinə aid cümlələrdir. Ona görə cavab C bəndi. 24-də baxıram. Zehni inkişaf mərhələləri, yəni Piaget, sosial inkişaf nəzəriyyələri haqqında verilən fikirlərdən hansı doğrudur? Yəni Piaget ilə Vygotskiyə aid fikirləri istəyir bizdən. Baxaq. Hər ikisində də ortaq cəhəti olan olmadı. Baxaq, zehni inkişafı mərhələləri nəzəriyyəsinə görə zehni inkişafın əsasında sosial münasibət durur. Xeyr, zehni inkişafın yox, sosial inkişafda sosial münasibət ön plandaydı. Ona görə zehni inkişaf Piaget, amma sosial münasibət sözü Vygotskidir. Remix edib burada, olmaz. Sosial inkişaf nəzəriyyəsindən fərqli olaraq, yəni Vygotskidən fərqli olaraq, zehni inkişafın mərhələləri nəzəriyyəsinə görə oyun strategiyalarından istifadə şagirdlərin daha çox öyrənməsini təmin edir. Xeyr, daha çox demək hər ikisində də eyni. Oyun sözü varsa bunu götürün, sadəcə cümləni düzgün qurmuşlar. Sosialda oyun az, Piaget-də daha çox deyil ki, ikisində də oyun ön plandadır. Yəni oyunla öyrənməni daha üstün tuturlar. 24B bəndi də əsasən oyun sözünə görə götürdük. Görək, hər yerdə oyun var. Zehni inkişafın mərhələləri nəzəriyyəsinə görə öyrənmə inkişafdan əvvəl gəlir. Öyrənmə inkişafdan əvvəl gəlir deyən kim idi? Vygotski idi. Yəni bu zehni yox, sosial inkişaf olsa olardı. Sosial inkişaf nəzəriyyəsinə görə uşağın zehni inkişafı mərhələlərdə keçir. Mərhələ sözü Piaget-dədir. Piaget-in də nəzəriyyəsinin adı zehni inkişafdır. Sosial inkişaf yox. Getdi bu da. Vygotskisiz sosial. Bax belə yaddı saxlayın. Vygotskinin sosial inkişafdır. Piaget-ninki amma zehni inkişafdır. Vygotskisiz sosial inkişaf. Belə bir də yan çaşarsız ona görə deyirəm. Yəni mahiyyətlə də tutanda Vygotski danışmağı nitqə önəmli tutur. Nitqdə danışmaq da sosiallıqdır. Yəni elə deyək də sanırım. Piaget də yaş mərhələlərini önəmli tutur, zehni önəmli tutur. Ona görə da zehni inkişafdır. Sonra zehni inkişafın mərhələləri nəzəriyyəsinə görə uşağın zehni inkişafı ətraf aləmi kəşf etdiyi zaman baş verir. Bəli, elə cavabım Y bəndidir. Gördünüz, burada B bəndində deməli səhvlik B bəndində burada səhvlik var. Bir dəqiqə, biz haradaydıq?
Doğru yerdəyik. Yəni, burada cavabım ye bəndi. Niyə? Çünki deyir, zehni inkişafı mərhələlər nəzəriyyəsinə görə uşağın zehni inkişafı ətraf aləmi kəşf etdiyi zaman olur. Bəli, uşaq ətraf aləmi kəşf edir, özləri dünyanı tədqiq eləməyə başlayır. Uşaqlar özləri biliyi kəşf edirlər. Uşaqların zehni inkişafı mərhələlərlə gedir. Zehni inkişaf daha önəmli rol oynayır. Əvvəlcə zehni inkişaf edir, sonra öyrənmə baş verir. Cavab ye bəndidir. Ancaq burada B bəndini dedim, bəlkə səhv gedibdi, ortaq cəhət kimi gedib. O da demədi, yəni doğru cavabdır. Çünki ayrı cavabımız var. Sosial inkişaf nəzəriyyəsindən fərqli olaraq zehni inkişafda oyun yox. Hər ikisində oyun eyni mövqedə dayanır. Biri bir-birindən çox və ya az deyil. Onu burada da zehni inkişafı soruşurdu ki, yəni sosial inkişaf, yəni 24-ün şərtində bizdən sadəcə soruşur ki, hansı doğrudur? Ortaq cəhət deyil ha. Ətraf aləmi kəşf eləmək ortaq cəhət deyil. Ümumiyyətlə kəşf eləmək sözü elə onu da Piaget-yə aid eləyir. Piaget sözündə elə sözlər növ çıxa-çıxa gedir. Yaş, mərhələ, özləri, kəşf sözü görəndə Piaget-ni axtarın. Deməli, Piaget-nin açar sözləri hansılar oldu? Ümumiyyətlə, açar sözlər həqiqətən çox önəmlidir imtihanda. Yaş, mərhələ, özləri, kəşf sözü, sonra kognitiv inkişaf öyrənmədən əvvəl gəlir. Yəni, bu fikirlər hamısı Piaget-dədir. Sonra keçirik 25-ci suala. Zehni inkişafın mərhələləri sosial inkişaf nəzəriyyələri haqqında verilənlərdən hansı doğrudur? Sosial inkişaf nəzəriyyəsində sosial mədəni kontekstdə çox əhəmiyyət verilir. Yəni sosial inkişafda Vygotskidə sosial mədəni konstruktivizmə, yəni ünsiyyətə çox yer verilmədi. Az yox, ha yanlışdır. Zehni inkişafın mərhələləri nəzəriyyəsi sosial konstruktivizm deyil. İdraki konstruktivizm deyə bilərəm. Kognitiv konstruktivizm. Konstruktivizm inkişaf deməkdir ümumiyyətlə. Zehni inkişafda Piaget-yə aiddir. Mərhələ sözü varsa, yaş, özləri, kəşf sözü varsa Piaget-in götürür. Ona görə burada sosial yox, kognitiv olsa olardı. Sosial inkişaf B yanlışdır. Sosial inkişaf nəzəriyyəsinə əsasən uşağın təcrübə qazanmasında nitqin rolu maksimal olmalıdır. Çünki sosial Vygotskidədir. Vygotski deyir ki, nitq əsas rol oynayır, maksimal olmalıdır. Yanlışdır. Zehni inkişafın mərhələləri nəzəriyyəsinə əsasən öyrənmə əsasən yaxın inkişaf yiz, yaxın inkişaf zonası scaffoldingdir, o da Vygotskiyə aiddir. Zehni inkişaf amma Piagetdir, deyə yanlışdır. Sosial inkişaf nəzəriyyəsinə əsasən uşaq daha təcrübəli bilinin fasilitasiyası əsasında daha səmərəli öyrənirsə, bu scaffoldingdir. Scaffolding də Vygotskidədir. Sosial münasibət s scaffolding və Vygotskidədir. Bu s-larla yadda saxlaya bilərsiniz, əgər yadınızdan çıxırsa. 26-ya baxıram. Zehni inkişaf mərhələləri sosial inkişaf nəzəriyyələrinə əsasən verilən hansı model öyrənməni daha çox təmin edir? Ortaq cəhət hansı idi? Bayaq dedim, öyrənmə əsas, oyun əsaslı öyrənmə. Yəni, oyun ikisinin də ortaq cəhəti gedir. 26 adım. 27-yə baxıram. Şagird ədədi. Ədədi silsiyəyə aid verilmiş tapşırıqların çoxunu səhv edir. Lakin buna pis olmayaraq, lakin buna görə pis olmayaraq öz özlüyündə düşünür. Mən hələ ki nəticə əldə edə bilməmişəm. Bu demək deyil ki, ədədi silsiyəni heç vaxt öyrənə bilməyəcəm. Sadəcə düsturu və qaydanı yenidən oxumalıyam. Bəli, bu Karl Dweck-lə Goleman-a aid fikirlərdir. Bəli, Karl Dweck-də o qapalı düşüncədən açıq düşüncəyə doğru gedir. Goleman-da da nəyi nəzərdə tutmuşduq? O özünü idarə edə bilir, düzgün reaksiya bilir, verə bilir. Vəziyyətə daha pozitiv yanaşa bilir, ona maneçilik törədən bir şeyləri aradan qaldıra bilir, hisslərini rasionallaşdıra bilir. Bunların hamısı Goleman-dadır. Empatiya da deyə bilərik buna. Ən çox özünü idarə etmə burada ön planda durur. Yəni, özünü idarə edə bilir. Karl Dweck-də də özünü idarə edir də deyə bilərəm, amma özünü səhvlərini başa düşürsə, özünü dərk də demək olar buna. Çünki deyir, mən hələ ki nəticə əldə edə bilməmişəm, bu o demək deyil ki, ədədi silsiyəni heç vaxt edə bilməyəcəm. Sadəcə düsturu və qaydanı yenidən oxumalıyam. Hə, bunu özünü dərk deyə bilərik. Çünki özünü dərkdə biz nə demişdik? Dedik ki, güclü, zəif tərəflərini müəyyən edə bilir, öz hissləri haqqında düşünməyə bilir, öz hisslərini tanıya bilir, düzgün nəticə çıxara bilir. Elə düzgün nəticə çıxartmağı özünü dərk deməkdir. Yəni, ən rahatı odur. Özünü, amma variantlarda heç vaxt həm özünü dərk, həm özünü idarə verə bilməz. Çünki biraz ikili məqam var burada. Özünü idarəyəni də götürə bilərsən, özünü dərkdir. Amma ən çox bir 70% özünü dərkdir. Baxaq variantlar hələ. Şagird inkişafa açıq düşüncə tərzinə sahibdir və onda sosial məlumatlı gücü inkişaf edib.
Burada açıq düşüncə tərzi ola bilər, amma sosial məlumatlılıq empatiya aiddir. Yəni başqasının yerinə özünü qoymaq, başqasını şey, yəni başqa sözü yoxdur. Çünki empatiyada biz nə demişdik? Dedik ki, özünü başqasının yerinə qoyur, başqa insanların düşüncələrini anlaya bilir, buzqıran strategiyasından istifadə edə bilir, fikri mühakimə etmir, insan hansı hissləri keçirdiyini başa düşə bilir, başqa insanın yəni ki. Ona görə AG-dir. Şagird inkişafa qapalı düşüncə tərzinə sahibdir. Qapalılıq burada bir məqam yoxdur. Çünki açıq düşüncədir. Səhvi düzü tuta bilir, çətinliyin üstünə gedə bilir, özünü olan mənfi müsbət rəyə qəbul edə bilirsə, öz-özünü analiz edə bilirsə açıq düşüncədir. Şagird inkişafı açıq düşüncə tərzinə sahibdir və onda özünü dərk güclü inkişaf edir. Bəli, elə cavabım budur. Amma özün idarə də olsa lap gözəl olardı. Şagirddə şagird inkişafa qapalı düşüncə tərzi, qapalı ümumiyyətlə deyil, açıqdır. Çünki səhvlərin üstünə gedir. Və yerdə deyir ki, şagird inkişafa açıq düşüncə tərzinə malikdir. Onda empatiyası. Empatiya başqasını yerinə özü qoymaq. Empatiyanı çıxıram, qapalıları çıxıram, avtomatik ilə C bəndi qalır. Amma dediyim kimi, burada açıq düşüncə tərzi sahibdir. Özünü dək və özünü idarə edəsə lap yaxşı olardı. Amma görürsüz, ikisini vermirdi, birini verdi. Çünki burada sən həm özünü idarə edə bilsən, artıq rasionallaşdıra bilsən, özünü düzgün ifadə edə bilsən. Amma özünü dərkdə, yəni 70% özünü dərkdə, çünki sən öz hisslərini tanıyırsan, şəxsi emosiyalarından agah olursan, şəxsi idrak emosional vəziyyətini düşünə bilirsən, ona görə 27-ciyidim. 28-ə baxıram. İlk dəfə tarix fənnini keçən şagirdə hadisələri yadda saxlamaq, səbəb-nəticə əlaqəsini qurmaq çətin gəlir. Buna görə çox pis olur, ağlayır, bilərsən, heç vaxt öyrənə bilməyəcəyini düşünür. Çünki qapalı düşüncədədir, çünki deyir ki, mən bundan artıq edə bilmərəm, çətinliklərdən qorxur, çətinliyin üstə getməkdən qorxur, tez ruhdan düşür, müəllimin və yaxud da başqalarının gözündə ağıllı görünə bilməməkdən qorxur, qarşısındakı tapşırığın əvvəlcə çətin tərəfini görür, öyrənməkdən özünü təcrid edir. Bu qarıdır, vəkin qapalı düşüncəsinə aiddir. Baxaq görə hansı variantda var o? Əlbəttə ki, B variantında. Şagird inkişafa qapalı düşüncə tərzidir, amma digərlərində də qapalı söz var. Açıqları çıxaq, qalır D ilə B-də qapalı sözü. Amma D-də, B-də deyir, emosional intellekt zəifdir. Yəni, emosional zəka zəifdir. Amma dedi ki, emosional zəkası güclüdür. Emosional zəka niyə güclü olsun? Yəni, burada güclü bir məqam yox. Əgər onda emosional zəka güclü olsaydı, onda açıq düşüncə tərzi formalaşardı yadınızda. Mən Goleman'ın emosional zəka nəzəriyyəsinə demişdim ki, bu nəzəriyyəni inkişaf elətdirən əsas məqamlar var. Açıq düşüncə tərzi formalaşdırmaq, qrup işlərini təşkil eləmək, risk götürmək, mədəniyyət formalaşdırmaq, tənqidi təfəkkür, debat, nə bilim, metakognitiv düşüncəni inkişaf elətdirmək, özünü qiymətləndirmək, qarşılıqlı qiymətləndirmək, istiqamətləndirici suallar vermək, yaradıcı yanaşmaq. Bunlar hamısı nədir bu? Emosional intellekti, yəni Goleman nəzəriyyəsini, Goleman'ın emosional intellektini, emosional zəka nəzəriyyəsinə aid fikirlərdir. Ona görə cavabım B bəndidir, çünki zəif inkişaf edib. Emosional zəka açıq düşüncənin tərəfdarıdır. 29-a baxıram. Müəllim şagirdlərə qrup işi verir. Yəni, münasibətləri idarə etmək, sosiallıq, münasibət, əməkdaşlıq var. Yəni, davamını oxuyaq. Şagirdlərdən birinə qrupun digər üzvlərini təşkilatlandırmasını tapşırır. Çünki onun bu tapşırığın öhdəsindən gələcəyindən əmindir. Burada doğru fikir nədir? Baxın, qrup işi var, təşkilatlandırmaq varsa, sosial bacarıqlar var, münasibətin idarə olunması var, əməkdaşlıq var, sosial konstruktivizm var. O da olur, hansı Gardner nəzəriyyəsinə əsasən şəxslər arası intellektdir, çünki qrup işində işləyirsə, bu şəxslər arası insanlarla ünsiyyəti sevir. Burada bədən kinestetik hərəkət bərəkət yoxdur, bədən kinestetiki çıxıram. Məhkəm vizual gördüm bir şeyi yadında saxlamaq, şəkillə falan, şəkillə yadda saxlayıram. Şəxslər arası intellekt D-də də var, amma anan D-nin fərqi nədir, baxaq. Bu şagirddə şəxslər arası intellekt və sosial bacarıqlar, hə, sosial bacarıq olmalıdır. Akademik bacarıq mənim 1.45 dəqiqədə olan, yəni 1.45 dəqiqədə müəllimin mənə öyrətdiyi bacarıqlar, 1.45 dəqiqədə, belə deməyim, akademik saat 1.45 dəqiqədə, amma akademik bacarıqlar 1.45 dəqiqədə əldə etdiyim bacarıqlar və yaxud da mənim zehni bacarıqlarım, beynimdə olanlar, sosial ünsiyyət yox. Akademik bacarıq yox, sosial bacarıq olmalıdır. 29 adı, çünki qrup işində sosiallıq olur, əməkdaşlıq olur, ünsiyyət olur. 30-cu suala baxıram. Hansı nəzəriyyələrə? Nəzəriyyələrdə şagirdlərlə əks əlaqə qurmağın, yəni onlara konstruktiv rəy vermənin əhəmiyyəti var. Mən bayaq dedim, kimlər idi? Üç dənələr. Karl Dweck,
Vygotsky ve Gagne. Onlar da effektiv reaksiyalarga, konstruktiv reaksiyalara düzgün reaksiya vermək öz əksini tapıq. Baxaq görə hardadır. Carl Dweck dedikse düşünce tərzidir, biri birdir. Operant şərtlənmə behaviorizm getdi, zehni inkişaf Piaget'de getdi, çox növlü intellekt Gardner'de getdi. Ve öğrenmenin şartları deyirsiz, biz bunu Gagne'ye götürürük. Ona göre bir Gagne'ydi, ama burada fikir verin, Vygotsky'ni verin. Vygotsky'ni verirse onu da götürə bilərdik. Ona göre cevabımız olur 1-5 B bende. 31. sual. Uşaqların sosial ve zihni inkişafları beraberdir ve birbirine esaslanır. Sosial ve zihni inkişafları beraberdir ve birbirine esaslanır. Sosiallığı ön plana tutur. Zihni inkişaf, yani sosial zihni inkişaf beraberdir. Yani sosiallık zihninden ön planda. Görürsün, sosialın birinci adını çekir, sonra zihnini. Yani sosiallık zihninden evvelde gelir ve birbirine beraberdir, birbirine esaslanırlar. Yani olmasa bu olmaz. Ona göre bir Vygotsky'dir. Bir eyni müstəviyyə qoydu, ama sosiallığı ondan daha ön planda tutur ki, görürsünüz, birinci onun adını çəkir. Ama zihni inkişafın birinci adı çəkilsə, bir piyaj olardı. Tədris zamanı şagirdlərin müxtəlif intellekti sahibi, müxtəlif intellekt varsa bu Gardner nəzəriyyəsinə aiddir, yəni çox növlü zəkə. Mənəvi dəyərlərin idraki inkişafla sıx əlaqəsi olması, mənəvi inkişaf sözü haradaydı? Kolbeck'de o öz əksini tapırdı, Kolbeck'de mənəvi inkişafdı, 3D idi. Şagirdlərdə özünün və başqalarının hisslərini müşahidə etmək bacarığı varsa bu Goleman'a aiddir, yəni emosional intellekti, özünün və başqalarının hisslərini müşahidə etmək. Başqalarında hansıydı? Empatiya hissi, özünün başqalarının yerinə qoymaq. Və uşaqların öyrənmə marağını aktiv saxlamaq, öyrənmə, yəni nitqdən öndə gələn kim deyirdi? Piaget deyirdi, çünki o deyirdi ki, yox, əsafla, kognitiv inkişaf öyrənmədən öndədir. Sadəcə, öyrənmə marağını aktiv saxlamaq lazımdır. Nədir? Yəni, uşaqlar dünyanı tədqiq eləsinlər, uşaqlar dünyanı özləri biliklərlə kəşf eləsinlər. Ona görə 5 də oldu Piaget, yəni zehni inkişaf mərhələləri. 1A, 2B, 3D, 4Y, 5C. Keçək o bir şəklimizə. Görək orada nədən danışır. 32-ci sualımıza baxırıq. 32-dən nə istəyir bizdən? Deyir ki, Kolbeck mənəvi inkişaf nəzəriyyəsi, Gagne'nin öyrənmənin şərtləri nəzəriyyəsi, Goleman'ın emosional zəkası, düşüncə, A bəndində deyir ki, düşüncə və davranışda emosional məlumatlıqdan istifadə etmək bacarığıdır. Emosional məlumatlıq deyəndə nəyi nəzərdə tutur? Əlbəttə ki, Goleman'ı. Elə burada hardan tutmaq olar? Həmçinin emosional məlumat və emosional intellekt, yəni sosial məlumatlıq, özünü başqasının yerinə qoya bilmək. Ona görə 3 A'dır. Öyrənmənin müşahidə olunan da öyrənmə müşahidə olunan davranışın nəticəsi kimi başa düşülür. Yəni öyrənmənin şərtləri, öyrənmənin müşahidə olması öyrənmənin şərtlərini ön plana qoymuş olur ki, onu da hansı mərhələlərdə öyrəndiyimizi demişik Gagne'də. Ona görə burada öyrənmə şərtləri, öyrənmə müşahidə olunması Gagne'yə aiddir. İnsanın mənəvi inkişafı, onun idrak inkişafının mövcud mərhələsindən birbaşasıdır. Burada mərhələ sözünü görüb çaşmayın. Mənəvi inkişaf sözü varsa, bu da mənəvi inkişaf Kolbeck'a aid olmuş olur. Çünki ona görə burada cavabımız olur. 1C, 2B, 3A. Bir də nəyə görə? Bir də Kolbeck mənəvi inkişaf dedi, mənəvi inkişaf axtardım, 1C idi. 2 də Gagne öyrənmə şərti dedi, öyrənmə sözü B-dədir, 2B-dir. Goleman da emosional zəkadırsa, burada da emosional məlumatlıq A-dadır. 3A olmuş, O olur. 1C, 2B, 3A, C bəndi 32. 33-ə baxıram. Davamlı olaraq dərsə gecikən şagirdim. Müəllim cəzalandırmaq üçün dərsdən sonra gecikdiyi müddətə qədər sinifdə saxladı. Fikir verin. Burada dərsə gecikən şagirdim. Dərsə gecikən şagirdi müəllim cəzalandırmaq üçün dərsdən sonra gecikdiyi müddətə qədər sinifdə saxladı. Yəni əlavə iş verdi. Əgər arzu olunmayan bir iş varsa, baxın dərsə gecikən nədir? Arzu olunmayandı və dərsdən sonra gecikdiyi müddətə qədər sinifdə saxlatsa ona əlavə iş verdi. Arzu olunmayan plus əlavə iş nə idi? Müsbət cəzalandırma və behaviorizm operant şərtlənməyə aiddir. 33-7. 34-də baxıram. Müəllim yoldaşlar arasında olan anlaşılmazlıqları həll etmək üçün tərbiyəvi söhbətlər təşkil edir. Fikir verin, tərbiyəvi söhbətlər varsa o mənəvi inkişaf üçündür. Münasibətləri idarə etmək üçündür. Baxaq görək hardadır.
tərbiyəvi söhbətlər, anlaşılmazlığı aradan qaldırmaq istəyirəmsə, bu mənəvi inkişafdadır, bir də emosional intellektdədir. Yəni, münasibətlərin idarə edilməsində biz nə demişdik? Münasibətlər idarə edilməsində, yəni uşaqlar arasında konflikti aradan qaldırmaq, qarşılıqlı münasibəti analiz eləmək, münaqişələri həll etmək bacarığını inkişaf elətdirmək. Bu, yadınızda Goleman'ın emosional intellekt, emosional zəka nəzəriyyəsində 4 komponent var idi. 1. Özünü dərk, 2. Özünü idarə etmək, 3. Sosial məlumatlıq, 4. Münasibətlərin idarə edilməsi. Biz münasibətlərin idarə edilməsində dedik ki, qarşı tərəflə doğru ünsiyyət qurmalıyıq, məsuliyyətli olmalıyıq, konfliktləri, münaqişələri həll etməyimiz lazımdır, bir-birimizi anlamaq qabiliyyətini formalaşdırmalıyıq və mənəvi inkişafda da əlbəttə ki, tərbiyəvi söhbətlər gedir. Mənəvi inkişafda biz demişdik ki, nələr idi? İtaət cəza idi, individualizm idi, sosial və qanun qayda idi, nə bilim, yəni çox da 6 mərhələsi var idi, prekonvensional, konvensional, postkonvensional, yəni burada hamısı tərbiyəvi söhbətlər aparılırdı. Ona görə bu mənəvi inkişafa aiddir, 1-3-dür cavabımız, cavab A bəndi olmuş, 35-ə baxıram. Müəllim şagirdlərin keçirgi nəticələrini sinifdə müzakirə edib, səhvlərini müəyyənləşdirib, onlara bu səhvləri aradan qaldırmaq üçün yollar göstərir, yəni rəy verir, baxın, qaldırması üçün rəy verir, yollar göstərirsə, deməli onlara effektiv rəy verməyə çalışır, konstruktiv rəy verməyə çalışır, əks əlaqə qurmağa çalışır, səhvləri düzgün reaksiya verməyə çalışır, o da hansındaydı? Əlbəttə ki, Karl Dweck, Ganye, Vygotsky-də görək hansı var? Ganye'nin adı var, Vygotsky'nin adı var, amma Karl Dweck'in adı yoxdur, o da olsa o da olardı, cavab B bəndi. 36-cı suala baxırıq, çünki yəni effektiv rəy vermək, düzgün yollar deməkdir. Aradan qaldırmaq üçün yollar göstərirəmsə, mən yollar göstərirəmsə, deməli, effektiv rəy verə bilirəm, səhvləri düzgün reaksiya verə bilirəm. Cavab 2-4. 36-ya baxırıq. Şagird qanunların həyatımızda çox böyük rol aldığını və dünyamız üçün, insanlıq üçün hər kəsin onlara riayət etməsini bildirirsə, bu səlahiyyət sosial nizamın qorunmasıdır, bayaq dediyimiz kimi. Yəni, tərbiyəvi söhbətlər, hamısı bunlar mənəvi inkişaf nəzəriyyəsindədir. Və burada insan həyatını ön plana qoymur, qanunları həyatımızda çox böyük rol olduğunu deyirsə, səlahiyyət və sosial nizamın qorunmasında biz demişdik ki, qanun hər şeydən öndədir, qanun hər şeyin önündə dayanır. Ümumiyyətlə, Kolberg nəzəriyyəsində əsasən hansı səviyyədir? Pre-konvensional, konvensional, post-konvensional. Burada səlahiyyət sosial nizamın qorunması haradaydı? Konvensional səviyyədə. Yəni, o nəyə nəzərdə tuturdu? Deyirdi ki, qaydalarda nizam-intizam yaratmalıyıq, xas olmaması üçün qaydalar tətbiq eləməliyik, cəmiyyəti bir bütöv şəklində görərək mühakimə etməliyik. Bunlar hamısı sosial, səlahiyyət və sosial nizamın qorunmasındadır. Ona görə 36 adım. 37-yə baxıram. Şagird imtahandan uğurla keçə bilmir. Nəticədə depressiv hal yaşanır. Müəllim şagirdin yaşadığı məyusluğu aradan qaldırmaq üçün hansı nəzəriyyə xüsusiyyətlərindən istifadə etməlidir? Yəni, etməsə uyğundur. Depressiv haldırsa, məyusluğu aradan qaldırmaq deyilsə, mən bayaqlar dedim ki, hisslər, məyusluğu aradan qaldırmaq Dweck-lə Goleman'ın ortaq cəhətidir. Çünki Dweck-ə nəyə görə deyirik bunu? Düşüncə tərzinə görə, qapalıdan inkişaf, açıq düşüncə tərzinə yönləndirməliyik. Depressiv hal aradan qaldırmalıyıq. Və Goleman'da da nəyə görə dedik? Münasibətlərin idarə edilməsində depressiv hal aradan qaldırmaq, münaqişəni, hər hansı bir mənfi halı aradan qaldırmağı burada ön planda tutur. Ona görə 2-3-dür cavabımız A bəndi. 38-ə baxıram. Müəllim tədris ili başlayandan bəri bütün tədbirlərdə həvəslə iştirak edib, öz çıxışları ilə diqqət çəkən şagirdi tərifləyib. Görün, təriflədirsə bu nədir? Arzu olunan haldır. Arzu olunan pilus öz təşəkkürünü bildirir. Ona müsbət, 2 dənə müsbət hal varsa, bu müsbət gücləndiricidir. Və bu da behaviorizmdə operant şərtlənmə nəzəriyyəsindədir. İnşallah, yəni axırıncı sınaqda testlərdir bu. Onları da izah edəcəm. Onda daha yaxşı başa salaram bu nəzəriyyəni. Çünki onu indi danışsam, bu test qalacaq qıraqda. Ona görə 38 yedim. Çünki müsbət gücləndirici var burada. Şagird dərs prosesində 38 yıl oldu, 39-a baxıram. Şagird dərs prosesində yoldaşlarına kömək etməkdə aktivlik göstərir. Bu zaman müəllim valideynə məlumat verib, onlara öz təşəkkürünü bildirir. Gördünüz, 2 dənə müsbət hal var, aktivlik var və o da təşəkkürünü bildirir. 2 dənə müsbət hal olanda olur müsbət gücləndirici, yəni behaviorizmdə operat şərtlənmə nəzəriyyəsində. 39-7 və nəhayət 40-cı sual. Müəllim
Müəllim dərsdə şagirdin nailiyyətinin zəif olmasına münasibət göstərərək, münasibət bildirərək bunun təhlükəli olmadığını, daha çox çalışaraq uğurlu nəticələr əldə edəcəyini bildirir. Uğurlu nəticələr əldə etmək hardadır? Yəni yollar göstərir, ona effektiv rəy bildirir. Görürsünüz, uğurlu nəticələr əldə edəcəyini bildirirsə, deməli effektiv rəy verir, düzgün əks əlaqə qurur, yollar göstərir, konstruktiv rəy bildirir, səhvlərə düzgün reaksiya vermək burada ön plandadır. O da hardaydı? Carl Dweck, Vygotsky və Gani. Carl Dweck, Vygotsky var. Deməli, Carl Vygotsky 4-5-imiz var. 4-5-də hardadır? D bəndindədir. Cavab D bəndidir. Bir cədəyə qədər. Burada Ganye niyə olmur? Ganye-də olsa onu da götürədi. Çünki Ganye-də biz nə demişdik? Əks əlaqə qurmaq var. Əks əlaqə deyilə burada. Uğuru nəticə əldə edəcəyini bildirirsə, müəllim doğru əks əlaqə qurmuş olur. Ganye-də olsa olardı, yoxdur. Amma burada Goleman-ı götürüb. Niyə götürüb? Gəlin bir dənə cümləni oxuyaq. Müəllim dərsdə şagirdin nailiyyətinin zəif olmasına münasibət bildirərək, bunun təhlükəli olmadığını, daha çox çalışaraq uğurlu nəticə edə biləcəyini bildirdi. Yəni, şagirddə özünü idarə qabiliyyətini aşılamış oldu. Çünki biz dedik ki, Goleman'da uşaq özünü idarə edəndə nədir? Yəni, əslində, başqa hiss eləsə də öz hissini boğub və ətrafa başqa hiss göstərməlidir. Öz hisslərini rasionallaşdırmalıdır, düzgün reaksiya verməlidir. Özünü toparlayıb təmkinli qərar verməlidir, rasional düşünməlidir. Anlaşılmazlıqdan sondakı əvvəlki hisslərlə indiki hisslərini əlaqələndirməlidir. Müəllim də buna rəy bildirirsə, özünü idarə etmə formalaşdırır. Ona görə Goleman-ı götürürük. Yəni, Goleman-ı heç fikir verməsiniz belə 4-dən 5-dən tapmaq olurdu ki, cavab D bəndidir. Sadəcə onu da dedik ki, bilmiş olasınız. Gəlin bir dəfə də ortaq cəhətləri təkrarlayım, ondan sonra sizdən sağollaşaq. Piaget ilə Vygotskinin ortaq cəhəti nə idi? Bax, bu dediyim özünüzə cavab verin, sonra mən dediyimi qulasın. Piaget ilə Vygotskinin ortaq cəhəti nə idi? Oyunlardır. Gardnerdən Vygotskinin ortaq cəhəti nədir? Müxtəlif yollar və ya müxtəlif formalarda. Carl Dweck, Vygotsky, Ganye-nin ortaq cəhəti nədir? Effektiv rəy, effektiv əks əlaqə, konstruktiv rəy, səhvlərə düzgün reaksiya vermək, yollar göstərmək və yaxud da incə dediyimiz kimi uğurlu nəticələr əldə edə biləcəyini bildirmək. Bunlar hamısı Carl Dweck, Vygotsky-yə, Ganye-nə aiddir. Həmçinin burada o özünü idarəyə görə Goleman-ı götürdü. Bəs Carl Dweck-lə Goleman-ın ortaq cəhəti nədir? Məyusluğu aradan qaldırmaq, hissi formalaşdırmaq. Piaget-i də görəndə həmişə hansı sözləri axtarın? Yaş, mərhələ, özləri, bir də kəşf sözünü axtarın. Vygotsky də görəndə olsa bilirik ki, sosial münasibət, sosial konstruktivizm, nə bilim, sosial bacarıqlar falan. Bu qədər, uğurlar.